Neft bir il sonra yenidən ağ günlərini yaşayır. Ötən ilin yanvarından bəri ilk dəfə olaraq qara qızılın qiyməti 60 dolları ötüb. Bugün neftin bir bareli London birjasında 61 dolar 50 sent civarında satılıb. Bu isə təkcə bir həftə ərzində 10-12% bahalaşma deməkdir. Bazardakı bu nikbin əhval-ruhiyyəni mütəxəssislər bir neçə amillə bağlayır. Əvvəla fevral ayının ilk günlərindən OPEC Plus çərçivəsində hasılatın artırılmaması ilə bağlı qərar edilir. İkincisi, Amerika Birləşmiş Ştatlarında neft hasılatının azalması. Üçüncüsü, Səudiyyə Ərəbistanının öz şəxsi təşəbbüsü ilə neft hasılatının 1 milyon barel azaltmağı ilə bağlı qərar edilir. İri neft istehlakçısı olan ölkələrdə kütləvi peyvəndləmənin başlaması, iqtisadiyyatın tədricən dirçəlməsi də neftin qiymətinə müsbət təsir edir. Daha bir mühüm məqam isə Birləşmiş Ştatların neft ehtiyatlarının azalması barədə proqnozlardır. Proqnoz bugün açıqlanacaq rəsmi rəqəmlərdə öz əksini taparsa, qara qızılın daha da bahalaşacağı 62 dolları keçəcəyi gözlənilir. Amerika Enerji Administrasiyası bugün Bakı vaxtı ilə 19:30-da həftəlik neft ehtiyatları, neft hasılatı ilə bağlı özünün məlumatlarını açıqlayacaq və bundan da bazar iştirakçıları qaynaqlanaraq bu informasiyalardan, bu proqnozdan daha doğrusu hələ ki 3 həftə dalbadal azalan Amerikadakı neft ehtiyatlarının fonunda belə neftin qiymətlərinin artımına doğru öz ümidlərini ona bəsləyirlər. Və bundan sonra bu həftə ərzində bu davam edəcəkmi? Təbii ki, bu artıq sabahdan bəlli olacaq. Ekspertin sözlərinə görə neft bazarındakı nikbilliyin yaxın aylarda da davam edəcəyini, qiymətin bahalaşacağını proqnozlaşdırmaq olar. Lakin OPEC Plus ölkələrinin aprel ayında keçiriləcək iclasında hasilatı artırması gözləniləndir. Bundan başqa Birləşmiş Ştatlarda da şist neft istehsalında artım müşahidə edilir. Hər iki amil isə bazarda təklifin çoxalması neft qiymətlərinin düşməsinə səbəb ola bilər.